Salam hörmətli YouTube izləyicilərim, sizi salamıyorum. Kanalımıza hoş gəlmisiniz. Kanalımızı izləməyi və abunə olmağı unutmayın. Sabunçu rayonunda Zabrat qəsəbəsində 2 otopark sayesinde yerleşen 3 otaqlı həyəti bir saçıya çıxıb. Evin qiyməti 56.000 azindir. Və alacağı indirim olunacaqdır. Tersten geri evi size təqdim edim. Sağda bir mətbəx yerleşir. Solda evin zalıdır. Bir yatağı otağıdır. İkinci yatağı otağıdır. Ölçüləri normalde qoşalaşla dikilmişdir. Sənzel evin içerisinde yerleşir. İşte vəziyyətdədir. İşli sistemi kombidir bu evde. Təcili satılır, real alıcı indirim olunacaqdır.